Kanalımıza hoş gəlmişsiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Ermənistan Silahlı Qüvvələrinin Kəşfiyyat Diversiya Qrupunun bir üzvü saxlanılıb. Redaktor az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, avqustun 16-da saat 11:15 radələrində Ermənistan Silahlı Qüvvələrinin Kəşfiyyat Diversiya Qrupu terror təxribat əməliyyatları həyata keçirmək məqsədilə ordumuzun Kəlbəcər rayonu istisu yaşayış məntəqəsi istiqamətində yerləşən döyüş mövqələrinin arasındakı boşluqlardan istifadə edərək Azərbaycan ərazisinə sızmağa cəhd edib. Bölmələrimizin sayıqlığı nəticəsində atəş vasitələrimizin dəstəyi ilə erməni hərbçilərin təxribatının qarşısı alınıb. Nəticədə diversiya qrupunun bir üzvü yaralanmış vəziyyətdə hərbi qulluqçularımız tərəfindən saxlanılıb.